Dini inanclara yanaşsaq, ol kəlməsi ilə bu dünya var oldu. Allah bəndələri yaratdı. Sanki Tanrı da axtarışdaymış. Axı, nə ehtiyac vardı bizi yaratmağa? Necə düşünürsünüz? Tanrı bizi yaratdı, yoxsa biz mi onu? Elə bir qüdsi hədis var, deyir, mən tanınmaq istədim və bu dünyanı, xəlqi yaratdım. Mən gizli bir xəzinə idim. Bilirsinizmi, mən bunu təqribən bir rəssamın fəaliyyətinlə həmişə müqayisə edirəm. Bir rəssamda, yaxud bir bəstəkarda gözəl bir istedad var. Və özündən asılı olmayaraq yaradıb o içindəki o istedadı göstərmək istəyir. Hər tablosunda həmin rəssamın bir nişanəsi qalır. Xüsusilə sənətşünaslar, tutaq ki, baxırlar, bilirlər, həmən rəsmə baxanda bilirlər ki, bu Rafaeldir, yoxsa Michelangelo'dır. Çünki rəssamın bir ruhu var həmin əsərində, bəstəkarın ruhu var. Baxınan Beethoven fərqlənir, Üzeyir Hacıbəyevna Müslüm Maqamayev fərqlənir, hər birinin ruhu var orada. Bax, Allah Taala da ona görə deyirlər ki, yaratdı və insana xüsusilə öz ruhundan üflədi. Və buna görə də onun yaratdığının hər biri unikaldır, bir o birinə bənzəmir. Yaratdı ki, biz ona Tanrı deyək, Allah bilək və sevək. Gəlir ikinci tərəfə, Həllacın bir sözü var, deyir ki, var olan vahid, yəni vahid də nədir, məhz iki tərəfin birləşdiyidir. Yəni bir tanınan, bir tanıdan. İnsan məhz tanıdandır. Fikir versəniz, Allah Taalanın o adlarını ki, biz bilirik, hamısını insan verib. İnsan öz xüsusiyyətlərinə baxır, özündə olan xüsusiyyətlərin daha ali qatlarını ali varlığa şamil edir. Necə düşünürsünüz? Din olmasaydı Tanrını tanıya bilməyəcəkdik? Əlbəttə tanıyacaqdıq. Yəni bu barədə məsələn Haybin Yaksan deyə bir əsər var və bu İbn Sina'ya da, İbn Tüfeylə də aid edilən bir əsərdir. Orada ümumiyyətlə adada ceyranların süd verib bəslədiyi bir uşaq Tanrı axtarışındadır. Yəni ümumiyyətlə axtarışdadır. Yəni bunun üçün mütləq bir sistem, mütləq bir din institutu lazım deyil. Allah Taala özünü tanıdacaq ona və bəndəsi öz yaradanını tanıyacaq, mütləq tanıyacaq.